İlk növbədə çox gənc yaşlarında itirdiyimiz Nərgizimizi hörmətlə hatırlayıram. Ruhu şad olsun. Allah ona rəhmət eləsin. Çox gənc yaşlarında başladı bu mübarizəyə və qısa müddətdə fenomen oldu. Azərbaycan gəncliyinin mübarizəyə cəlb olunmasında Nərgizin xüsusi rolu oldu. Əlbəttə o zaman onlar iki bacı birlikdə başlamışdılar. Nigar xanıma qismət oldu bu mübarizəni davam eləmək, amma onu yarı yolda saxladılar. Və bu qədər qısa bir həyat yaşamağına baxmayaraq, çox böyük bir təəssürat qoyub getdi. Və Azərbaycan cəmiyyəti təsadüfi deyil ki, hər il onun xatirəsini yad etmək üçün toplanır və onun xatirəsinə təhsis olunmuş mükafat ölkənin ən prinsipial mübariz insanlarına, daha çox da gənclərinə verilir və onlar da bununla fəxr edirlər. Ona görə də mən ilk növbədə çıxışıma Nərgizin işıqlı xatirəsini anmaqla başlamaq istədim. Nərgizin anım mərasimi bizim üçün hər zaman həm də Yaqublu ailəsinin keçdiyi mübarizə yoluna bir baxış imkanıdır. Çünki çox qəribədir ki, bu mükafat təhsil olunandan Tofiq Yaqublu bu gənc övladının faciəsini yaşadığı vaxtdan demək olar ki, bir ildə keçməyib ki, bu ailə ağır bir məhrumiyyətin içində olmasın. Baxın, mən tamamilə razıyam hörmətli Cəmil Həsənli ilə. Bu Yaqublu ailəsinin yaşadıqları ən gözəl romanlardan birinin hazır süjetidir. Ən gözəl filmlərdən birinin hazır süjetidir. Yəni, inanılması deyil. Əslində, ona görə mən buna bədə ədəbiyyatla müqayisə edirəm ki, inanılması deyil ki, bir ailə bu qədər məşəqqət çəkən, bu qədər nümunələr yaradar. Tofiq bəy növbəti dəfə məhbəsdədir. Üçüncü dəfə şərləri. Artıq doğrudan da sayılı itirmişik ki, bu mükafatın verilməsinin neçə dəfəsində iştirak edə bilib, neçə dəfəsində iştirak edə bilməyib. Nərgiz haqqında biz hamımız danışırıq. Nigar xanım bu yaxınlarda xatırladıldı. Bu gənc ömrünün 10 ildən artığını ya məhbəsdə, ya məhkəmələrin və həbsxanaların qarşısında keçirdi. Bir müddət həyat yoldaşının, daha uzun müddət atasının məhkəmələri və həbsxana yolları. Nə qədər böyük bir məşəqqət. Rəhim bu ailənin oğlu çox ciddi sağlığında problem ola-ola, indi bunu hamı bilməyə bilər, amma biz ailənin yaxınları bilirik ki, çox ciddi bir problemi vardı bizində. O vəziyyətdə onu apardılar əsgərliyə, səsini də çıxarmadı. Onu əməliyyat eləməyə də qoymadılar və təsəvvür eləyin, o xəstə ayaqlarla bir il əvvəlinə il yarımı xidmət etdi, vətən üçün savaşdı və Rəhim ön cəhədə vuruşanda Tofiq Yaqublu bir əskər atası olaraq Azərbaycan hakimiyyətinə dönə-dönə müraciət elədi ki, sona qədər gedir. Savaşı yarımçıq saxlamayın. Yəni, bir əskər atası tərəfindən bunun deyilməyi bir ayrı bir qəhrəmanlıq. Mən hələ onu demirəm ki, Tofiq Yaqublu özü əslində, siyasi fəaliyyətində populyar olmayanda, xalq hərəkatının minlərlə üzvlərindən biri idi. Amma Azərbaycan xalqının başına gətirilən Xocalı soyqırımına dözmədi. İki kiçik qız övladını Maya xanımın öhdəsinə buraxıb, könüllü şəkildə getdi və rota komandiri olaraq savaşda əfsanələr yaratdı. Bu qədər vətənpərvər bir insandan və onun bu qədər mübariz ailəsindən biz danışırıq. Və nəhayət mən Maya xanım haqqında danışmaq istəyirəm. Bəlkə də Maya xanımın çəkdikləri onların hamısından çoxdur. Çünki onların hərəsi bir cür bu siyasi məhrumiyyətləri yaşayırlar, amma bütün ailənin yaşadıqlarının hamısının məsuliyyəti Maya xanımın çiynində olur. Əslində, bu qondarma məhkəmələr hətta onun ömrünə son qoya bilər. Bilənlər bilir ki, Tofiq bəyin
məhkəməsinə gedib gələn zaman, o yollarda qaldığı zamanlarda çox ağır haqlı qəza keçirdi. Yəqin ki, Allah bu ailənin çəkdiyi bu əziyyətlərin üzünə baxıb, necə deyirlər, onu həyata qaytardı. Əslində, o həyatını da bitirmişdə itirə bilərdi. Amma bir ailənin çəkdiyi bu məşəqqətləri mən nəyə görə çox qısa şəkildə üstündən keçdim? Nəyə görə çox qısa şəkildə bunların üstündən keçdim? Çünki həqiqətən burada deyildiyi kimi xalqımız bir sınaq illəri yaşayır. Bizi növbət dəfə sınağa çəkirlər. Böyük əksəriyyətimiz istəmirik ki, Azərbaycan İlham Əliyevin istədiyi kimi mərkəzi asiyalaşsın. Mən onu bilirəm ki, xalqımız belə görmək istəmir. Xalqımız mütləq əksəriyyəti Cumhuriyyət yolundadır. Qurucu babalarımızın yolundadır. Rəsulzadə yolundadır. Və Azərbaycanı müasir, demokratik, hüquqi dövlət kimi görmək istəyir. Avropa ailəsində görmək istəyir. Amma İlham Əliyev deyir ki, mən sizi əzib mərkəzi asiyalaşdıracam. Xalqımızın bu siyasətə etiraz edən kəsiminin əhəmiyyətli bir hissəsi isə mərkəzi asiyalaşmaq istəmir. Amma onun xilasını da yalnız bir neçə min fəal insanın çiyinə atmaq istəyir. Bax, ona görə də mən bu barədə ətraflı danışdım ki, əziz sən vətənlər, əgər çox adam əlini bu böyük daşın altına qoysaydı, yəni Azərbaycanın xilas mübarizəsi üçün mən də varam, çox adam desəkdi, bir ailə bu qədər məhrumiyyət yaşamazdı. Baxın, bizim də bir böyük ailəmiz var, biz ona cəbhə ailəsi deyirik, hal-hazırda bu ailənin də 10 nəfər üzvü məhbusdur, 50 nəfər son illərdə fəal övladı məhbus həyatı yaşayıb, 300-ə yaxın fəalımız inzibati həbsdən keçib, bir neçə min nəfərlik bir ailədən söhbət edir. Amma nəyə görə, məhbus həyatıda, məhkəmə önündə saatlarla dayanmaqda, həbsxana yollarında qalmaqda, polis bölmələrində döyülüb təhqir olunmaqda, işgəncədə eyni adamların qismətlə düşməlidir. Yaxud başqa burada olan və olmayan müxalifət partiyalarının fəallarının qismətlə düşməlidir. Nəyə görə? Olmazmı ki, biz xalqımızın xilası üçün bu əziyyətləri də paylaşaq? Axı, hərəyə biraz düşsə, dözmək daha asan olar. Mən indi baxıram, bu günləri ölkənin ictimai-siyasi həyatındakı bəzi polemikalardan da xəbərim var. İnsanlar öz düşüncələrində çox radikaldılar. 3 dəfə, 4 dəfə siyasi məhbus həyatı yaşayan insanlardan, 4 il, 5 il, 7 il həbsxanada yaşayan, həbsxana həyatı yaşayan insanlardan tələb irəli sürürlər ki, yetərli deyil sizin mübarizəniz. Azdır. Daha fədakar olmaq lazımdır. Daha çox qurban vermək lazımdır. Əzizlərim, bəlkə daha çox insan bu yükün altına çiyinini versin. Axı, bu vətən bizim hamımızındır. Axı, bizlər, bu mübarizənin önündə gedənlər, ən önündə gedən Yağublu ailəsi özü üçün xilas eləmək istəmir ki, Azərbaycanı. Biz hamımız üçün bu Azərbaycanı xilas eləmək istəyirik. Ona görə mən açığı həm də bu tədbiri bir fürsət bilib, həm Tofiq Yağublunun yaşadığı bu məhrumiyyətlərə və etdiyi fədakarlıqlara xüsus olaraq diqqət cəlb eləmək istədim. Həm də xalqımızı bu fədakarlıqları paylaşmağa çağırmaq istədim. Yaxşı, daha ağırlı eləmək olmur. Məhkəmələrin qarşısına gəlir. Əzizlərim, hər kimə müraciət edirəm. Mən ancaq o məhkəmələrin qarşısında tanıdığım sifətləri görmək istəmirəm. Tanımadığım adamlarla orada tanış olmaq istəyirəm. Belə tədbirlərdə tanımadığım adamları görmək istəyirəm. Axı, bu adamların mübarizəsi bütün xalq mübarizəsidir. Ona görə də baxın, biraz da ərklə xalqımıza çağırış edirəm. Biz əlbəttə öhdəsindən gələcəyik, çıxacaq bu vəziyyətdən. Dünyadakı qlobal dəyişikliklər də bizim xeyrimizədir. Raziyə Marif bəylə daha ağırlı və çətinli də keçmişik. Gecənin qaranlığı da ən çox nə zaman olur? Sabah üzü, səhərin işığı başlamazdan öncə. İndi baxın, o qaranlığı biz yaşayırıq. Mən inanıram ki, səhərin açılmasına çox qalmayıb.
Ama biz hamılıqla, məsuliyyətli olaraq, öz taleyimizə sahib çıxmaq ənənəsi yaratmalıyıq. Xalq olaraq. Daha çox insan bu ölkədə mən də vətəndaşam. Haqsızlığın qarşısında mən də susmuram. Mən də risklər etməyə hazıram. Mən də üzərimə məsuliyyət götürməyə hazıram deyə bilməlidir. Ona görə mən soydaşlarımıza da burada müraciət edirəm. Çünki Azərbaycan jurnalistikasında da yeni bir təmizləmə mərhələsi başlayıb. O mənada təmizləmə ki, bunu obrazlı deyirəm mən. Dürüst və müstəqil jurnalistlərin soyqırımı gedir. Qısa müddətdə 8 nəfər jurnalist həbs ediblər. Sağ olun ki, siz qorxmamısınız və buradasınız. Bu saat əslində sizin kimi müstəqil fəaliyyət göstərənlərin ovu gedir. Biz bunun fərqindəyik. Azərbaycan balaca bir ölkə, mətbuatı əzmək 10-15 ildir davam edir. İndi nə qədər ortalıqda müstəqil jurnalist qalıb ki? Məncə 30-40 bu qədər ola bilər. Onun əgər 8 nəfəri bir ayda həbs olunubsa, bu əslində elə bir obrazı desək, soyqırım kimi bir şeydir də. Azad mətbuatı məhv eləmək istəyirlər. Varsınız burada, işıqlandırırsınız. Hələ ki, bizlərin də səsi ictimaiyyətə gedib çatır, ona görə bunu fürsət bilib ictimaiyyətə mesajlarımızı çatdırmaq istədim. Və nəhayət, mən sonda bugünkü bu mükafatın qalibi Sevinç Vaqif qızı haqqında danışmaq istəyirəm. Sevinç Vaqif qızı bu ölkənin ən işıqlı, ən prinsipial, ən cəsur jurnalistlərindən biridir. Yəni, mən də onu çoxdan tanıyıram. Azadlıqda işləməkdən öncədən də tanıyıram. Bütün zaman fəaliyyətini izləmişəm, fəxr eləmişəm. Və açıq bunun altını cızmaq lazımdır ki, yəqin ki, Sevinç Vaqif qızının bütün o böyük və təqdir olması, bütün fəaliyyətlərinin iki misli də onun bu gün sınağa çəkilən Azərbaycanda, susturulan Azərbaycanda, qorxudulan Azərbaycanda son anda nümayiş etdirdiyi iradə oldu. Sevinç Vaqif qızı Azərbaycana gəlməyə bilərdi. O imkanı qazanmaq üçün oğullar var, dərdən qabuqdan çıxırlar, qaçıb getməkdən ötürü, hansı fürsətlərdən istifadə edirlər. O oradaydı. Heç kim ona deməzdi ki, niyə gəlmirsən? Heç kim deyə bilməzdi, çünki o labüd həbsə gəlirdi. Amma o qorxuya meydan oxudu. Gəldi, cəsurcasına gəldi və əslində Azərbaycan cəmiyyətinin bu qədər repressiyadan sonra da qorxudula bilməməsinin, susturula bilməməsinin bir səbəbkarı da o oldu. Mən bilirəm ki, mənim ətrafımda olan fenomeni xalq cəbhəsində vaxtilə yaşamışam. Rəhmətli Gözəl Bayramlı xalq cəbhəsində təmsil olunan bəylərə qorxunu haram eləmişdi. Kim qorxa bilərdik? Əgər Gözəl Bayramlı birinci sırada gedirsə mübarizədə, artıq o sırada bizim bəylərin qorxusuna qalib gəlməməsi mümkün deyil. İndi o fenomeni bizə Sevinç Vaqif qızı yaşatdı. Və mən bu sırada bizim gənc əziz qızımız Nərgizi də xatırlatmaq istəyirəm, Absalom olan. Onların o optimizmi, o cəsurluğu, baxın, fenomendir bu. Məndən müzəvran olmaz, məndən yalan deyən olmaz, amma mən həbsə gülə-gülə deyirəm deyən Nərgiz fenomenidir bu. Onu da buradan salamlayaq. Nərgiz Absalom olan. Və əziz dostlar, baxın, nə Nərgiz Yaqublunun elədikləri, nə Tofiq Yaqublunun elədikləri, nə Yaqublu ailəsinin elədikləri, nə Azərbaycan müxalifətinin indiyə qədər elədikləri təsadüfi deyil. Bugünkü jurnalistlərimizin fədakarlığı da təsadüfi deyil. Bilə-bilə ki, korrupsiya araşdırması etmək nə qədər böyük təhlükədir, amma o təhlükənin üzərinə yermək təsadüfi deyil. Bizim xalqımızın potensialını göstərir. Bax, onun altını çizmək istəyirəm. Bizim xalqımızın potensialını göstərir bu. 105 il bundan öncə bu ölkə təsadüfən cumhuriyyət kimi qurulmuyor.
Bu yalnız 1, 10, 20 adamın da işi değil. Halkımızın içinde ədalete, azadlığa təşnəlik var. Biz müstəqil olan kimi, bakın, şimal bize gün veren kimi, her dəfə biz Azərbaycanda demokratiya qurmuş. Her dəfə. 18-ci ildə Xalq Cumhuriyyətini necə qurdu? 18-ci ildə Xalq Cumhuriyyətini Rusiya İmperiyasının çöküşündən dərhal sonra qurdu. Bəs 92-ci ildə ölkəmizə demokratiya necə bərqərar elədik? 91-ci ildə həmin Rusiya İmperiyası başqa adla dağılıb iflasa edəndən 5-6 ay sonra qurdu. İndi də sizə əminliklə deyirəm. Bizi indiki hakimiyyət həmin o Rusiyanın köməyi ilə əsarətdə saxlayır. İndi növbəti dəfə onların başı dərddədir. Artıq bu dəfə bütün bəşəriyyət bu regionun xalqlarını, bu imperiyanın caynağından xilas etməkdən ötürü birləşir. Və çox uzaq deyil artıq o gün ki, həmin bütün bu regionun avtoritar rejimlərinin arxasında duran əsas qüvvə, bizim bu azadlıq mübarizəmizin bu qədər uzun çəkməsinin əsas səbəbkarı, Rusiya avtoritarizmi də çökəcək, dünya dəyişəcək, dünyanın dəyişməsində Azərbaycan xalqının da rolu olacaq. Və mən inanıram ki, indi bu günlərdə Azərbaycan hakimiyyətinin ki, bu xalqı sınağa çəkməyi var, növbəti dəfə bizim üzərimizdə eksperiment aparır İlham Əliyev ki, bu ölkədən Orta Asiya düzəldəcəm, biz tübut eləyəcək ki, alınmayacaq, biz dövlətimizə sahib çıxacaq, biz ölkəmizdə azadlığı, ədaləti bərqərar edəcəyik. Sağ olun.